Cənab prezident tərəfindən tədbirdə çıxış edənlər Ulu Öndər Heydər Əliyevin həyat və fəaliyyətinə nəzər saldılar. Müasir Azərbaycan dövlətinin inkişafında və möhkəmlənməsində ümumili liderin əvəzsiz xidmətlərindən danışıldı. Azərbaycan-Gürcüstan münasibətlərinin yeni müstəvidə inkişafı və ölkələrimiz arasında qarşılıqlı hörmətə əsaslanan dostluq münasibətlərinin qurulmasının Ulu Öndər Heydər Əliyevin uzaqgörənliyi nəticəsində mümkün olduğu, Azərbaycan-Gürcüstan münasibətlərinin yeni müstəvidə inkişafı və ölkələrimiz arasında qarşılıqlı hörmətə əsaslanan dostluq münasibətlərinin qurulmasının Ulu Öndər Heydər Əliyevin uzaqgörənliyi nəticəsində mümkün olduğu iştirakçıların diqqətinə çatdırıldı. Bu siyasəti uğurla davam etdirən Prezident İlham Əliyevin səyləri nəticəsində Azərbaycan-Gürcüstan münasibətlərinin strateji tərəfdaşlıq səviyyəsinə yüksəldiyi vurğulandı. Çox maraqlı tarixi filmə baxdıq. Böyük insan, müasir Azərbaycanın qurucusu Heydər Əliyevin Gürcüstana yönələn bütün vacib addımları bu filmdə vurğulanıb. Azərbaycan və Gürcüstan əlaqələrinin inkişafı məhz Heydər Əliyevin gördüyü işlərlə bağlıdır. Cənab Prezident İlham Əliyev, Heydər Əliyev siyasi xəttini uğurla davam etdirir. Biz bu film əsasında Heydər Əliyevin gördüyü işləri və Azərbaycan ilə Gürcüstan arasında nə qədər möhkəm əlaqənin olduğunu heç vaxt unutmayacaq. Filmdə çox vacib tarix nümayiş olunur. Bu film üzərində çox böyük komandanın işlədiyi bəllidir. Belə filmlər sayəsində tarix unudulmayacaq və nəsildən nəsilə ötürüləcək. O təkcə Azərbaycan deyil, dünya miqyasında tanınmış görkəmli lider idi. Onun dünya görüşü həqiqətən də unikal idi və bugün müasir Azərbaycan və Gürcüstan əlaqələrinin bu səviyyədə olması, böyük strateji əhəmiyyətli layihələrin həyata keçirilməsi məhz cənab Heydər Əliyevin xidmətləridir. Filmdə Azərbaycan və Gürcüstanın dövlət və hökumət rəsmilərinin, siyasətçilərin, elm və ictimai xadimlərin Ulu Öndərlə onun müəllifi olduğu layihələr və ideyalarla bağlı fikirləri öz əksini tapıb. Qeyd edək ki, filmin ideya və ssenari müəllifi ASTV-nin Gürcüstan üzrə müxbiri Şah İsmail Şəmmədoğlu, quruluşçu rejissoru və operatoru Elnur Vəlizadə, redaktoru isə Xətayi Əzizovdur. Şah İsmail Şəmmədoğlu, Vüsal Qaraca, ASTV Xəbər.